Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Deməli, bu artıq Məhrəm ayına girmişik. Ancaq bir çox suallar yaranıb, xüsusilə olaraq cahil insanların arasında. Deyirlər ki, məsələn, toy eləmək olmaz, nə bilim, ev tikmək olmaz. Bu ay biraz haram aydı. İndi əslində, bir çox adamlar bilmək istəyir ki, bizim dinimiz, Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni şəriətimiz bizə bir müsəlman olaraq nəyi buyurur, nəyi qadağan eləyir, nəyi haramdır, nəyi halaldır, bu ayda nəyi etmək olar, nəyi etmək olmaz. Allah razı olsun, yəni bu barədə. İndi siz maşallah Mədinə Universitetində oxumusunuz, yəni buna ehtiyac var, çünki bəzilər deyir, hansı bir molla deyir bunu, hansısa nə bilim bir dırnaq arası, harısa kimsə oxuyub, onun elmi savadı yoxdur. İndi hər halda bir ildə olsa, 6 ildə olsa, axı əlhamdülə oxumusunuz, bu barədə azdan çoxdan bir nəyisə var. Ümumi olaraq, belə deyək, Allah subhanahu taala yerləri və göyü yaradanda, Allahın yanında və Allah qatında 12 ay var. Və bu aylar olub. Bu ayların kiminsə həyatına, kiminsə ölümünə aid olması belə bir şey yoxdur. Çünki belə əsasən məhərrəmliyin və məhərrəmlikdə olar olmazı insanlar, yəni cahilliklərinə görə imamlar adlandırdıqları, yəni Həsən və Hüseyn radıyallahunun ölümü və onun ailəsindən olan və ətrafında olanların öldürülməsi ilə əlaqələndirirlər ki, bax, bu ayda filan şey eləmək olmaz, çünki matəmdir, məhərrəmlik deyiləndə onlar Hüseyn radıyallahunun ölümünü gətirirlər, şey edirlər. Lakin bunu bilmək lazımdır, o aylar Hüseyn radıyallahu ölməmişdən əvvəl də Muharrəm idi. Və Allah subhanahu taalanın qadağan etdiyi və haram elədiyi aylar var ki, onlardan biridir. Hansı ki, o ayda insanlar özlərinə zülm edə bilməz, zülm olmaz, qadağandır, döyüşlər dayandırılır və digər şeylər aradan qaldırılır. Əksinə görsən ki, bugünkü cahillər bunu əks təqdirdə istifadə edirlər. Özlərinə zülm eləməklə, zəncir vurmaqla və yaxud da Allahın halal elədiyi toyların etməməklə. Limə tuhərrimu mə əhəlləllahu lək. Allahın sənə halal etdiyini niyə haram edirsən? Və hansı əsasən haram edirsən? Kiminsə ölümü ilə əgər bağlanılsaydı, Muhammed sallallahu aleyhi ve sellemin, demirəm ki, onun ölümü ilə nəyisə götürmək olar, Muhammed sallallahu aleyhi ve sellem o ölədi. Daha önünə gələrdi ki, onun ölümü ərəfəsində, ayında, günündə toylar, şənliklər, demək, gülmək, oturmaq, yemək, bunlar qadağan olsun. Lakin bu vaxt şəriətimizdə gəlməyib. Ondan sonra gələnlər, ondan aşağı olanlar da Allah Rasulü Muhammed Sallamın nə səviyyəsinə, nə dərəcəsinə, nə də yönünə və yanına çata bilməzlər. Və bu şəriətimizdə qadağa olanlardandır onu. Və deyirlər ki, bu günün Musa Aleyhisselamın Firondan qurtardığı gün, qurtuluş günüdür. Muhammed Sallam dedi ki, biz Musaya Aleyhisselama Yahudilərdən daha yaxınıq. Həmin gün sevinilməsi üçün biz oğuləyik, yəni daha öndəyik, öndərik. Və 9-u və 10-u, və əgər 9-u 10-u da tuta bilməyibsə, 10-u və yaxud da 11-i. Bir gün əvvəlindən, yaxud da bir gün sonrasından nə üçün? Yahudilərə müxalif olmaq üçün, onlara bənzəməmək üçün. Çünki bizim dinimizdə, dinimizdən olmayanlara bənzəmək, onların adətidirsə və şəklidirsə, forması və həyat tərzidirsə qadağandır. Çünki Muhammed deyir ki, mən təşəbbəhə bi qovmin fəhvə minə. Kim bir qovmə bənzəyərsə, yəni bu bənzətmə də etiqad edərək onların şəklində olmaq və onlara oxşamağı qəst eləmək olarsa, o zaman o da onlardandır. Çünki bu, İslamın və müsəlmanların adəti deyil. Bizim adətimiz deyil. Və İslam və müsəlman, sələf və salihin, Muhammed s.ə.və doğru düzgün olan, tabi olanların adətindən deyil ki, özlərini döysünlər, zincirləsinlər, qan axıtsınlar və yaxud da bu ayda toy etməsinlər. Səhih sünnətə ziddir bu. Muhammed s.ə.v yolu deyil, bidətdir, tərk olunması lazımdır və evlənilməyə və toyların olunmasına və toylar deyiləndə biz Allahın izindən şəriətə uyğun toyları nəzərdə tuturuq. Çalğısız, içkisiz, ixtilat olmadan, yəni kişi ilə qadının
bir yere qatışmadan, bir-birini görmədən hər kəs İslamın icazə verdiyi çərçivədə şənlənməsi, sevinməsi, toyun olunmasın nəzərdə tuturuq Allahın izniylə. Bu məsələ də bu qədər Allahın izniylə. Ən böyük nəsihətim də odur ki, girsinlər o saatlara, qardaşlara, gözəl şəkildə qulaqsınlar. Təfsili şəkildə orada verilib bütün hamısı. Şeyx, bir də bu ayda xüsusən, yəni görürsünüz, ehsanlar verirlər, yəni xüsusiləşdirirlər. Bu qəbirləri ziyarət çoxaldırlar. Yəni bu nə dərəcə düzgün, yəni şəriət buna necə baxır, yəni İslam şəriəti? Bu şeylərin özü qadağandır. Əməlin özü, xeyir və xeyri nəzərdə tutmaq və tələb eləmək olsa belə, bax, iki dənə şeydir burada. Biri fağırlara, kasıblara, indi bizdə varlıları yedizdirsələr belə, ümumi ehsan deyiləndə, birinci neyi bilmək lazımdır? İhsan, yəni yaxşılıq bizdə çərçiviyə salınır. Bu çərçivə də palatqadır. Hüzur palatqası. Kim o ihsanı, yaxşılığı görmək istəyirsə, görəcək ki, bizdə palatqadadır. Və o ihsanın başında kim durur? Molla əmlər, dolma yiyənlər, bozbaş yiyənlər. Lakin bizim həyatımız ihsan olmalıdır. Muhsinlik olmalıdır. İslam, iman və ihsan. Və bütün şərtləri ilə, halları ilə. Çünki sən yaxşılığı yalnız hansısa bir ayda eləmək və digər aylarda nə istəyirsən eləmək bu qadağandır. Sədəqə vermək istəyirsənsə, Muharrəmin Rəbbi, Allahı, həmçinin Səfərin, Zilhiccənin, Zilqədənin də Rəbbidir. Və digər bütün aylarda da sən sədəqə versin, zəşat versin, kasıbları yedizdirsin, əgər indi yedizdirdiyin kasıblardırsa. Görsən, cibdən düşür, gəlir, oturur, dolma yiyir, nə bilim, nə yiyir. Yəni, bu hansı ehsandır ki? Məclislərin ən pisi varlıların olub, kasıbların olmadığı məclisdir. Hələ bu evində yiyə bilər, bunu apar, kasıba ver, yetimə ver, ərsiz, yaxud da dul qadınlara verginən, ehtiyacı olanlara verginən, müsəlmanlardan, qardaşlardan kasıb olanlara verginən, ehtiyacı olanlara verginən, bu, əlhamdülillah, ehsanın umumi halıdır və umumi şəklidir. Bunu palatqalaşdırmaq ehsanı bu şəriətə zid və bidət əməllərdəndir. Və həmçinin, yəni bunlar nədir? Əsli icazəli olub, İslamdan olub, lakin hansısa bir haram və bidət şeylərin qatışması ilə qadağan olan şeylər. Və həmçinin qəbirlərin ziyarət olunması. Şəriətimizdə icazəlidir. Və icazədən də daha ötəsi lazımdır və hər bir müsəlmanın ahirəti yada salması üçün üzərinə düşən böyük əməllərdən biri də budur. Ki, insan dünyaya qatışdıqca, mala, övlata qatışdıqca, işləri, gücləri getdikcə neynir? Ahirəti onudur. Muhammed s.ə.v sahabilərin İslamın ilk vaxtında qadağan edir qəbirləri ziyarəti. Çünki onların qəbirləri ziyarəti öncədən şirk və bütlərə və orada bastırılan salih adlandırdığı şəxslərə ibadət üçün idi. Allah Rasulu əqidənin onların qəlbinə oturması, ondan sonra düzgün əqidə ilə qəbirləri ziyarətə getmələri üçün ilk öncə qadağan elədi. Ki, qəbirləri ziyarətə qadağan etmişdim, lakin indi gedin ziyarət edin. Çünki o sizə ahirəti xatırladır. Məqsəd nə olacaq? Məqsəd bəzisi görsən, şorba alıb şirir, bəziləri nə bilim, halva pişirir, bəziləri nə bilim, doğa pişirir, nə pişirir, neynir, aparar qəmrə. Onun ehtiyacı yoxdur ona. Onun ehtiyacı yoxdur. Ya görsən, bu israfın ən böyük yoldur. Hələ onun üçün nəsə eləmək istəyirsənsə, hansısa bir kasıba yedizdir gələn. Ən savablısı da budur. Qoğalın da, omisin da, bursun. Lakin məhərrəmlikdə yox. Yəni, bu ayın özündə pişirilməsi yox. Çünki artıq sənə, yəni şəriətdə xüsusi bir vaxtın gəlmədiyi bir şeyi xüsusi bir vaxta salmaqdır. Bu da qadağandır. Çünki ibadətlər təvqifidir. Yəni, dayandırılıb. Artıq ibadətlərdə iştihada yer yoxdur. Olar olmaz da iştihada yer yoxdur. Sən bunu iştihad edə bilməzsən. Əgər müəyyən bir vaxtda, müəyyən bir ibadət üçün vaxt təyin olunmayıbsa, o vaxtı sən təyin edirsənsə, bu bidətdir. Sədəqə üçün vaxt təyin olunmayıb. Zəkat üçün vaxt təyin olunub. Vaxt təyin olmuşu vaxtında, vaxt təyin olmamışı da özündən vaxt təyin eləməklə eləməyəsən. Hətta qəbirləri ziyarət, ora səfər niyyəti ilə planlaşdırılıb 3 gündən sonra qəbirləri ziyarətə gedəcək. Çıxırsan, bu qadağandır. Çünki 3 məsciddən başqası ziyarət olunmaz. Səfərə, səfər adı ilə və niyyəti ilə çıxılması yalnız 3 dənə məscid olacaq.
Digərlərinə qadağan, planlaşdırılmış. Qardaşım, ölümü xatırlamaq istəyir, əlhamdülillah, bas gedinə qəbirsanlar. Gəd otur orada, baxçına. Sənin kimi yaşayırdı, yeyirdi, içirdi. Lakin bunlar neyinlər? Qəbirsanlığa gedirsən, ölümü xatırlamaq üçün. Səndən qabaq, neçələri gəlib gedib, elə bilirsən ki, sən hansısa nişan məclisinə gəlmişsən. Bütün qəbirlərin üstü xomçadır. Elə bil, ölülərə elçi gəlirlər. Hansı ki, özləri gedəcəklər ora, ölülərin yanına gedəcəklər. Allah Subhanahu vədidir, hər bir canlı ölümü dadacaq. Omar ibn Abdülaziz, Allah ona rəhmət eləsin, rahmatullah, gəlir, görür ki, deyirlər ki, dostlarından biri ölür, onun evinə gedir. Görür ki, möhkəm səsinə ağlayırlar, ağlaşırlar. Gəlir, deyir ki, sizin bu ölü ölənliniz sizi ruzulandıran deyildi. Evin kişisi olub, yəni ölüb. Ağlaşırlar biri yeməyinə görə, biri içməyinə görə. Deyir, bu sizi ruzulandırmır. Sizə ruzunu verən Allah Subhanahu Taala idi. O öz çuxurunu doldurdu. Öz qəbrini doldurdu. Və sizin hər biriniz öz çuxurunu dolduracaq. Kim ağlamaq istəyirsə, öz nəfsini ağlasın. Çünki sizdən hər birinizin dolduracağı bir çuxur var. Bir qəbri var. Sən olsun peraşka aparırsan. Qamburger aparırsan, nə biləm. Nə aparırsan? Qardaş, yəni onun ehtiyacı yoxdur. Ehtiyacı dualaradır. Salih övladadır. Nə ibadətin var, nə namazın var, nə zəkatın var, nə sədəqon var. Sən salih övlad olsan, ona əlhamdülillah daha çox xeyirləyərsən. Bəzən görsən, nə inir? Quran-Kərimlərin ölülər üçün oxudulması. Quran-Kərimə pul verib hansısa bir molla, hansısa olar əksəriyyəti, 90% nə nəcisindən, nə sidiyindən təmizlənmirlər. Dəstamazda olmurlar. Və nədə insanların, malın və pulun batil yerə yeyirlər, həmin o insanların avamlığından, cahilliyindən. Atovu çox sevirsən, əlhamdülillah. Bəs buna nə üç tapışırsan ki? Belə çox sevirsənsə, özün salih əməllər elə, çünki axarı sədəqə, sədəqatul cəriyədən biri odur ki, salih övladın, yəni, övladı salih bıraxmaq, salih övladın olması. Onun üçün dua edən salih övladın olması. Sən əziyyət çəkmək istəmirsən, Quran oxumaq istəmirsən, bir maatla, hansı ki, dəstəmazsız bir mollaya, ato üçün rəhmət qazanmaq istəyirsən. Çox da oxuyur, oxumur. Allah daha gözəmdir. Çünki tanıdığımız mollalar var, onlar oxumurdular. 30 nəfər, 40 nəfər gəlirdi, o qədər yasını oxuyub bacaran deyir. Özdə əksəriyyəti qocadır, gözləri də görmür. Bu görməyən gözlə sənə verdiyin bir mata görə özün yoran deyil. Yəni, arxayın ol, oxumayacaq. Sonra bəziləri şara doldururlar. Əvvəlcədən oxuyur, pilirlər şarın içinə. Var, varlı adamlar üçün ayrılmış şar. Var, kasıb adamlar üçün. Bir mat verirsənsə, qırmızı şardan boşaldır sənsə. Az pul verirsənsə, atca, pst, bıraxır. Yox, əlhəmdə, 10 mat vermişsənsə, göy şarı sənsin pütov boşalacaq. Sən bu göyəni nə inir? Oxuyur. Sonra oxuduğun üfləyir, rüqiyə kimi. Üfləyir senin içinə. Sonra ağzını bağlayır. Neçə aya ora girir, neçəsi girmir, Allah elə, mən bilmirəm. Amma bıraxır, qardaş, atonun adı neydi? Hə, onun ruhuna pst. Sən atonun ruhuna pst göndərirsən. Bu nədir, Allah haqqı? Yəni, insanların düşdüyü hal və cahilliyə bax. Hansı birinə belə izah elə gündə, vallahi özü güləcək. Ki, subhanallah, yəni evə gəlib nə deyirsən, qəlbin rahatlaşıb. Ki, əlhəmlə, atam üçün bir dənə pütöv dolub pıs göndərmişəm, şar. Atam göy şarı çox xoş deyildi. Allahu akbar, qardaş, hansı hala düşmüsən sən? Sənin bu dəvətinin qarşısını alan kimdir? O pısı, şarı bıraxan molla. Sənə al qor ki, hə, bunlar saqqallılar, bunlar balağı qısalar. Sünnətə tabi olanlar, Allah Rasulunu sevənlər, dinin doğru düzgün yayanlar, onlar səhv deyirlər. Qardaşım, əlhəmdülillah, Allah səndən razı olsun, düzün sən deyirsən. Düzün sən harada öyrəndin? Tövlədə mi, malı otaranda mı, qoyunu otura gedəndə mi, naxırdan gələndə mi, naxıra gedəndə mi? Harada öyrəndin sən? Heç harada, oxuduğum öyrəndiyin yerdə yox. Bir dənə Azərbaycan dilində Yasin surəsinin hansı ki, mollalar çörək ağacı deyirlər ona.
Yasin surəsini öyrənir ya tərcüməsini bir dənə başlığın başa düşə bilirsən. Yasin. Subhanallah, nə oldu sə? Ya normal adam idin sən. Birdən-birə nə dəyişdirdin sən ki? Anormallaşdın birdən-birə. Əcaib səslər, qaraib səslər, şarın doldurulması, şarın pilənməsi. Allahu akbar. Yəni insanların gəlib çıxdığı hal. Və budur. Və bu mənzərəyə baxanda, əksər hallarda da, şeylərdə də, verilişlərdə də göstərirlər. Elə belə, yəni heç əlində mikrofon olmasın. Bir dənə elə belə balaca kamerindən bu aylarda get qəbir sandığa tərəf. Elə biləsən ki, ölülər dirilib qaçır. Amma mollalar nə tər qaçırlar? Çünki indi mollaya lisensiya verirlər, lisensiyayla. Yasın lisensiyası. Sən çox xeyir. Bunda keçərlidir. Bunun yasını qabul olunacaq. Bunun yasını qabul olunmayacaq. Allahu akbar. Yəni lisensiya olsa qabul olunacaq, olunmasa qabul olunmayacaq. Subhanallah. Bizdə əhlüsünnədə sələflərdə ölülərin qiyməti dirilərin qiyməti kimidir. Və onların elədiyi ölüləri təhqirdir. Və biz buna imkan verməmək üçün bunları deyirik və danışırıq. Ölümüzün qiyməti dirimiz kimidir. Bizdə, əhl-i sünnədə qəbirlərin üzərində oturulması qadağandır. Çünki Allah Rasulü bizə elə öyrətməyib. Bizə öyrədib ki, sizdən birinizin yanar odun üzərində oturub, közün üzərində oturub, paltarının yanması, sonra ətinə keçib onu yandırması daha yaxşıdır. Nəyin ki, qəbirin üstündə oturmasından. Molla çağırırsan, oturur atın baş daşın üstündə. Subhanallah, otuzdurmsan onun üstündə. İndi nə müsibət var əsas? İnsan qəbirsanlığa gedəndə, bayaq dediyim kimi, yəni ölümü xatırlaya bilmirsən. Açıq səmə altında muzeydir. O, böyük-böyük şeylər tikiblər. O, birisi ağ mərmərdən, bu birisi göy mərmərdən, bu birisi nə bilim yaşır mərmərdən. Biri İtaliyadan daş gətirir. Onun puluna sən nə qədər sədaqə eləyə bilərdin. Sular çəkdirib, yollar saldıra bilərdin. Neçə dənə yetmə yedizdirə bilərdin, çizdirə bilərdin. Lakin bunu eləmir. Muzey tikirlər qəbirsanlıqda. Baxırsan, evində elə şərait yoxdur ya. Əksəriyyəti sonra o birisi kasıb da neynir? Görür ki, bunun atasının yanındakı muzey tikdirib orada. Bu da gedir faizə girir. İkinci böyük müsibət. Atasının üzərinə daş saldırmağa görə gedir faizə girir. Daha dəhşətdir. Atasının hörmətini saxlamağa görə anası ilə zina edilmiş günahı yazılır. Anasını təqqir eləyir. Hədisləri oxu cına. Faizə girən, faiz yeyənin hökmü nədir? Qardaş, yəni ata deyək ki, belə hörmətlidir, anaya yazğın gəlsin. Yəni sən hökmə baxışından nədir orada hökm? Faiz yeyənin hökmü nədir? Və sən faiz yeyirsən. Sonra anan öləndən sonra üstünə onun da üstünə faizə girib daş saldırasın. Ondan sələ faizi götürməməyin. Onun qəbrinin üstünün açıq qalmasından daha yaxşıdır. O qəbir açıq qalsın, amma faizə girmə. Çünki faizə girsən, 36 dəfə təhqir eləmiş kimi sənsən. Necə ki, hədislərdə və rəvayətlərdə gəlir. Və belə, yəni insanların cahilliklərindən. Cahalət. Çoğu hədis necə gedirdi? Faiz hədisi. Hı hı. Faiz yiyən anası ilə zina eləmiş kimi sayılır və saylar gəlir. 36 dəfə zina eləmiş. Yəni, günahını daşıyır. Nə vurgun? Şeyx, inşallah bu danışırız. Misalcım var, Allah subhanahu ta'alanın ibadət olaraq, məsələn, götürək bu içkini bütün ömründə qadağan elə ki, bütün ömrü bu içmək. Amma insanlar adət olaraq, misalcım, seçilmiş müəyyən vaxtda deyirlər ki, içmək olmaz. Bu adəti ibadətdən yəni, ayırmaq üçün əsasən nələr lazımdır? Böyük içki yəni adətdə də, ibadətdə də, yəni hər halımızda qadağandır. Hər halda qadağandır. Yox, insana misal üçün ibadət, insan adət kimi gəlir, məhərimlik olmaz, onu qəbul edirlər. Amma ibadət kimi deyilsin ki, heç vaxt içmək olmaz. Əsasən belə beləncəydi bizdə. Bəzən, bəzi, yəni belə deyək, bir məsəl kimi öz yazdıqlarını özləri pozurlar. Məsəl üçün, sənə saqqala görə vahabi deyirsə, hüzürü düşəndə 40 günlük vahabi olur. Saqqal. Saqqal saxlayır. Atası ölür, içmir. Atası ölür, toya gedmir. Atası ölür,
Və mən soruşuram, niyə, qardaş? Yəni, niyə belə edirsən? Yəni, saqqalı niyə saxlayırsan? Toya niyə getmirsən? İçkini niyə içmirsən? Nəyə? Əgər bunlar yaxşı şey olsaydı, həyatın üzərində qurulası şeylər olsaydı, yəni bunlardan qeyrisi, üzün qırxılmasıdırmı, içkinin içilməsidirmi, toylara gedilməsidirmi, sən atva hörmət olaraq bunları tərk elədin. Deməli, bunların edilməsinin hörmətsizlik, yəni sənin nəzərində hörmətsizlik, bizdə isə haram olduğun. Sən ləfz olaraq hörmətsizlik deyirsən, mən ləfz olaraq haram deyirəm. Hörmətsizlik olduğun özün də etiraf edirsən. Çünki atan öldüyü gün toya gedməzsən. Çünki deyirsən, hörmətsizlikdir. Aydındır. Və mən deyirəm ki, o haramdır. Ləfzi dəyişək və belə deyək. İçki içmirsən, içki məclisində gedmirsən. Bilirsən ki, hörmətsizlikdir. Və ən böyük hörmətsizlik, ən böyük əxlaqsızlıq, ən böyük həyasızlıq da Allaha qarşı olan ədəbsizlik və həyasızlıqdır. Allah Subhanahu bizi uzaq eləsin. Bir atanın ölümünə görə 40 gün bunların hamısını tərk edirsən. Bəs Allahın əmrlərinin qarşısında təslimiyyətin necə olmalıdır? Mən sənə Allahın hökmünü deyirəm. Çatdıram ki, qardaş, olmaz və qadağandır. Allahdan utanmırsan. Günahı aşkarda edənləri Allah Subhanahu bağışlamayacaq. Çünki onlar açıq-aşkarda utanmadan edirlər. Mücahirlərdir. Günahı üzdə edirlər, göstərirlər. Və sanki adət kimidir bu. Bu adət deyil. Və görürsənmi, bunlar nə edirlər? Əslən dinə qayıdırlar, sənə. Deyir ki, sən niyə saqqal saxlayırsan? Və mən sənə deyirəm ki, 40 gün sən niyə saqqal saxlayırsan? Deyirsən ki, məclisə görə. Hansı məclisə görə? Hüzur məclisinə görə. Hüzur məclisi nədir? Quran oxunan və mollanın gətirildiyi məclis. Bu nədir? Dini məclisdir. Deməli, sən özün etiraf edirsən ki, birbaşa da olmasa, çünki başa düşmürsən, sənə başa salmaq lazımdır. Naqislik var. Başa salmaq lazım ki, bu dinə görədir. Mən dinə görə belə eləyirəm. Çünki sən də dini məclisdə adlandırdığın o hüzurda saqqal saxlayırsan. Mahnı oxumursan, hansı hüzurda görmüşsün ki, məsəl üçün mahnı oxunsun. Qoşub mahnı oxuyurlar. Olmaz, niyə? Çünki dini məclis kimi götürülür. Molla nəyədən danışır? İndi molla çox şeydən danışır, ha? Kartoşkadan, nə bilim, borandan, nə bilim, nəyədən, nəyədən. Amma yəni, əslində biraz, yəni, başı çıxan molla olanda biraz dindən danışır. Çünki əksəriyyəti kommunistin zamanında olan ateistlər olub, qocalıb, işdən çıxıb, filan eləyib, çörə pulu lazımdır. Ən gözəli nədir? Yasin surəsini, Yasin sözünü öyrən, qalanın heçsinə onu eləyərsən, qutardı, çörə pulu olsun. Bizdə orada bir var idi, deyirəm, qardaş, yəni batil yerə sən, böyük kişidir qardaş, deyəndir ki, yəni mən indi sürəm, müraciət edirəm. Batıl yerə deyirəm, insanlara haqqın yemə. Deyirəm, sən bilirsən, deyir, yox. Deyirəm, bən niyə yaptım sanki burada? Deyir, bəs mən çörək yemeyim. Deyirəm, qardaş, insanlar uşağı için belə dua edir, atası için belə dua edir ki, ya Rabbi, yəni biz sələflər belə edir ki, ya Rabbi, uşağımın, atamın, anamın həyatının itaətlər üzərində uzadıqlar. Yəni, həyatının uzadılması üçün. Amma deyirəm, sənin bu çörək yeməyə görə, sən yəqin belə dua edirsən ki, ya Rabbi, bunları qırbatır günə. Bunları öldür günə ki, mənim çörəyim olsun. Yəni, sən hüzur axtarsan, insanların ölməsini istəyirsən, insanların həlaç olmasını istəyirsən ki, sən hüzurun olsun, çörək qazanasan. Əgər bu eldən obanın adətidirsə və elin obanın hörmətini saxlamaqdırsa, qoca kişisən, əlhəmdülillah, el oba sənə yığışsın, Allah yolunda, Allah üçün 100 manat pul versinlər ki, sən də deyəsən ki, ya Rabbi, bunları yaşad günə, mənə pul versinlər. Onlar sənə pul vermir, sən deyəsən ki, ya Rabbi, bunları öldür, bunlar sağ olanda mənə pul vermirlər. Bunları öldür, mənə pul versinlər. Nəsə, əlhəmdülillah, o eləncəyim.